Respublikamızın iri pambıqçılıq rayonlarından olan Biləsuvarda isə aprel ayından əkinə başlayan zəhmətkeşlər bugünə də 7500 hektara yaxın sahədə çiğit səpinə həyata keçiriblər. Pambığı yüksək agrotexniki şəraitdə becərən təsərrüfatçılar sahələrdən ilbəil bol məhsul əldə edirlər. Biləsuvarda çiğit səpini davam etdirilir. Bu il rayonda 1491 istehsalçı ilə 4 tədarükçü şirkət arasında 8550 hektar sahədə pambıq əkini üçün müqavilə imzalanıb. Müqavilələrə əsasən, pambıq istehsalçıları lazımi texnika, toxum, gübrə və kimyəvi preparatlarla tam təmin edilirlər. Bu il 17 hektar əkin sahəsi ilə pambıq əkməyə qarşımıza məqsəd qoymuşuq. Dövlətimizin bizə verdiyi qayğının nəticəsidir ki, yüksək məhsuldarlıqlı toxumların əldə olunmasıdır ki, bu il iki qat artıq məhsul, 40 hektardan çox məhsul əldə etməyə nail olacaq. Bu il şirkətimiz 2000 hektardan artıq sahədə əkin işlərinin qarşısına məqsəd qoymuşdur. Hal-hazırda əkilən sahələrin 70%-dən çoxunu əkini başa çatdırmışıq. Bu müasir texnikalardan istifadə olunaraq əkinə aqroterik qaydada rəyat olunub. Səpin mövsümünə nisbətən erkən başlanılan pambıq sahələrinin təxminən 1000 hektarından çoxunda gördüyümüz kimi bu cür yüksək çıxış əldə olunub. Hazırda həmin sahələrin ilk kultivasiya işlərinə start verilib. Kənd Təsərrüfatı Nazirliyinin vahid sahədə vahid əkin konsepsiyasına uyğun olaraq eyni massivdə yerləşən kiçik torpaq sahələrində vahid bitkinin əkilməsi təşəbbüsünü rayon fermerləri də müsbət qarşılayır. Yağışın yağmana baxmayaraq suyla çıxışını almışam. Hal-hazırda birinci kultivasiya işini aparıram, kübri ilə bir yerdə. Bu vahid sahədən yüksək məhsuldarlıq gözləyirəm. Və çalışacağım ki, buradan 45, 50, 60 sentinə yaxın pambıq götürüm. Dövlətin bu sahə göstərdiyi qayğıya uyğun olaraq, veri subsidiyaya uyğun olaraq, mən də bu sahədə çalışacağım və yüksək məhsuldarlıq götürəcəm. 80 hektardan artıq sahə nəzərimizdədir. Burada müəyyən güzəşlər olacaqdır. İlk növbədə torpaqlardan səmərəli istifadə, torpaq itkisinin qarşısını almaq, sudan düzgün istifadə, eyni zamanda fermerlərə ödənən subsidiyada müəyyən güzəşlərin olması nəzərdə tutulmuşdur. Biləsuvar Dövlət Aqrar İnkişaf Mərkəzindən verilən məlumata görə fermerlərlə mütəmadi olaraq pambıqçılığın inkişaf perspektivləri haqqında müzakirələr aparılır, intensiv texnologiyalar, xəstəlik və zərərvericilərə qarşı mübarizə tədbirləri, məhsullar yerli sortların üstünlükləri barədə məlumatlar verilir. Eyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Biləsuvar.